Endirim dediz keçdiz bir balaca. Mən istəyirəm icazənizlə onun üzərində dayanım. Bu da bir çox insanların bəlkə də marağına səbəb olacaq. E-qidarsanələrində endirim layihələri olur bildiyim qədərində. Şərtlər necədir? Bəlkə bunu izah eləyəsiz. Fərq eləmir. Hansı birini sizə deyə bilərsiniz bu haqda? Bəli, endirimlərimiz olur. Biz şagirdlər gələndə, müraciət eləyəndə valideynlərlə birlikdə ilk öncə şagirdin bu növrəsini yoxlayırıq, potensialını yoxlayırıq və potensialına görə 100%-ə qədər endirim təklif eləyə bilirik. Yəni, yetər ki, şagird yüksək nəticə əldə eləsin, vətənimizə, millətimizə xeyirli bir insan kimi yetişsin. Yəni, biz bu şagirdə hər cür köməkliyi, dəstəkliyi göstərməyə hazırıq. Başqa kimlər yararlana bilər sizin bu endirim kampaniyalarınızda? Dil hazırlıqlarına da müraciət eləyənlərə endirimlər olur. Hal-hazırda hətta biz YÖS hazırlıqlarına qatılan şagirdlərimizə eyni zamanda SAT ilə birlikdə və bunun yanında da buraxılış imtihanlarına hazırlıq da lazımdır. Buraxılış imtihanlarına da bildiyiniz kimi Azərbaycan dili, İngilis dili və riyaziyyat fənnindəndir. Yəni biz kampaniya çərçivəsində təklif edirik ki, eyni qiymətə həm YÖS hazırlığına hazırlaşırlar, həm SAT-yə hazırlaşmış olurlar, həm də buraxılış fənlərinə hazırlıqlı olmuş olurlar. Aydındır. 051-444-0745 nömrəsini yığaraq siz e-qidarsanələri haqqında əlavə məlumat ala bilərsiniz. 051-444-0745